Çünkü elə Ömer ibn-i Sa'din, ibn-i Ziyad'ın ve Yazid ibn-i Muaviye lanetullah aleyhim ecmainin gösterişiyle başları niziye vurmuşlar. Ve bugün de sen bir az yaşlı körpənin başını kes, elinde Allahu Ekber, La ilahe illallah şuarı diyerek sosyal şebekelerde paylaş. Ne belə din var, ne İslam, belə de müsəlmanlıq olmaz. Əslində bu hərəkət dinə, İslam'a, müsəlmanlığa ardı. Əsl həqiqətdə müsəlmanlıq və İslamı gözdən salmaq üçün onların saylarını artıran və inkişaf etdirən müəyyən toplumlar, qurumlar var. Bilirsiniz mi niyə? İslam deyəndə onlar yada gəlsin. Əslində onların dinlə, İslamla əlaqəsi yoxdur.